Növbəti dəfə bu meydana toplaşmışıq. Toplaşmışıq ki, yenidən Azərbaycan haqqında biliklərimizi artıraq. Maraqlarım futbol oynamaq, kitab oxumaq və musiqi dinləmək. Azərbaycan Dövlət Pedagoji Universitetində Filologiya Fakültəsi Azərbaycan dili və ədəbiyyatı müəllimliyi sahəsində təhsil alıram. Hazırda 2-ci kursam. Maraqlarım intellektual oyunlara və futboladır. 2016-cı ildə qəbul imtahanında topladığım balla Bakı Silav Universitetinin Filologiya və Jurnalistika Fakültəsinə daxil olmuşam. Maraqlarıma gəldikdə isə boş vaxtlarında daha çox intellektual verilişlərə baxıram. İnternetdə maraqlı məlumatlar araşdırıram. Bir də ki, bədii ədəbiyyatdan oxuyuram. Bucə buraya gəlməkdə məqsədim Allahın izni ilə mən Azərbaycan Anlayan Birlişinin diplomunu qazanmaqdır. Və inşallah da buna nail olacağım. Uğurlar arzulayım özümə. Əziz gənclər, vətəni tanımaq azdır. Əsas onu tanıtmaqdır. Odur ki, Azərbaycanımızı tanıyaq və tanıdaq.